Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Oktyabr ayının aylıq proqnozlarını indi sizə təqdim edəcəyik. Əvvəlcə deyim ki, çox füsunkar, zəngin aydır. Düzdür, siyasi istiqamətdə o qədər də yaxşı deyil. Miqyasın böyüməsi, qarşıdurmaların böyüməsi var. Dünyanın biraz başı ağrıyacaq deyək. Amma biz hər halda hər kəs öz işinə məşğul olsa daha yaxşıdır. Dünyanın o qlobal gücləri, o qlobal problemləri özləri yaradıb, özləri də həll edəcək. Bəzən ondan asılı oluruq təbii olaraq, amma fərdi qaydada öz üzərimizə düşən gündəlik ən azı öhdəlikləri yerinə yetirsək, məncə həyatın nəbzini tuta bilərik. Elə astrologiyada bəziləri yanlış olaraq bunu alın yazısı, nə bilim, həyat, tale adlandırır. Doğru deyil, bu da bir elmdir. Elm alın yazısı ola bilməz. Elm bir istiqamət verir. Müəyyən uğurlu-uğursuz zaman kəsimlərini bizə göstərir və o zaman kəsimində üzərimizə düşən vəzifələri öyrədir. Ola da bilər, olmaya da bilər. Bəyən bizə hər gələn şansı dəyərləndirə bilirikmi? Şanslı günlərdir deyiriz bəziləri, şanslı günlərdir deyirsiniz, amma şans istifadə edə bilmirik. Artıq bu fərdin özündən də asılıdır. Çünki içimizin təmizliyindən günah, savab, dərəcələrindən asılı olaraq bizdə o maqnit fəaliyyət göstərir. Əgər nə qədər təmizsənsə o maqnitə, o qədər o təmiz şeylər yapışacaq. Ona görə də insanın elə dinimiz də deyir, ruhunu, cismini, əqidəsini, düşüncəsini təmiz saxlamalıdır. Və başınızı çox ağrıtmadan deyim ki, ayın zodiak bürclərində hərəkət oktyabr üzrə artıq kanalımızdadır. O çox vacib elmi, siyasilərin, iş adamlarının, ziyalıların daha çox yönəldiyi bir videodur. Adı belədir, ayın zodiak bürclərində hərəkəti. Mürtəzədə də 2024 yazmışam, çünki hər ay gedir, bəzən çaşırlar. Oktyabr ayında ona mütləq baxın və oradakı belə deyim, izahlara da fikir verməyə çalışın. Və keçək digər məsələyə ki, ictimai-siyasi proqnozlar, Ukrayna-Rusiya cəhbəsində olan, Qəzzada olan, digər yerlərdə olan, İranla bağlı siyasi proqnozlarda planetar quruluşa əsasən ayın son günü verəcəm. İnşallah ona da baxarsınız. Amma sırf bürclərlə maraqlanan, bürclərlə nəfəs alan təəssüf ki, insanlar var ki, ancaq belə girişdə dediyim söhbətlər onlar üçün maraqlı deyil. Ancaq deyil, bürcümüzü de tez elə, biz də çalışırıq, o tez eləyək, necə deyərlər. Və başınızı ağrıtmadan, vaxtınızı almadan keçək oktyabr ayının bürclər üzrə astroloji proqnozlarına. Qoç bürcü. Bəri başdan nəzərinizə çatdıraq ki, qarşınıza qoyduğunuz iş planlarını həyata keçirmək üçün ciddi maniyyə ilə rastlaşmayacaqsınız. Üstəlik, bu arada sizin fəaliyyətinizə möhkəm dəstək verən insanlarla təmasınız bərkiyəcək. Ayın ikinci yarısında şəxsi büdcənizi lazımi səviyyəyə qaldırmaq, maddi problemlərinizin əksəriyyətini həll etmək imkanınız da olacaq. Amma münasibətlər sistemində sarsıdıcı halların baş vermə ehtimalı da böyükdür. Keçdiyiniz körpüləri yandırmayın, çünki nə vaxtsa o körpüdən qayıtmaq ehtimalınız var. Həyatınızda, o cümlədən kariyeranızda önəmli rolu olan insanlara arxa çevirməyin, bu çox təhlükəli ola bilər. Öz sirlərinizi saxlamaq imkanınız olmadığı üçün həmin adamlar zəif damarınızı tutub sizin əleyhinizə işləyə bilərlər. Hər halda düşünürəm ki, bu cümlələrə ikinci dəfədə qulaq asıb nə demək istədiyimi anlayarsınız. 12-16 oktyabr aralığında və ayın bürcünüzdə olduğu günlərdə, yəqin ki, ayın zodiak işarələrində, zodiak bürclərində hərəkəti videomuzdan oradan baxıb təyin edə bilərsiniz, oktyabr ərzində ay hansı günlərdə sizin bürcdə olacaq. Yəni, və həmin 12-16 oktyabr və ay bürcünüzdə olduğu dövrdə səhhətinizə çox ciddi fikir verməlisiniz. Əks təqdirdə keçici və ya xroniki xəstəliklərə mübtəla ola bilərsiniz. Bir sözlə, ixtiyarınızda olan bu 31 günlük zaman kəsiyində bacardığınız qədər tədbirli olmağa çalışın. Amma bütün bunların fövqündə sevdiklərinizlə münasibətləri də zəiflətməyin. Bu, biraz o dini rituallara, dini tövsiyələrə də riayət eləməyiniz sizi xeyli rahatlaya bilər.
ruhani söhbətlər dinləmək, müqəddəs yerlərə getmək, özünü dərkə xidmət edən ədəbiyyatlara, filmlərə baxmaq daxili harmoniyanızı bərpa edə bilər. Bax, çalışın, biz problemi deyəndə onun çıxış yollarını da göstərir. Bax, necə ki, indi sizə bunları söylədik. Buğa bürcü. Ötən aydan fərqli olaraq, oktyabrda ümumi vəziyyət bir qədər mürəkkəb olacaq. Gördüyünüz hər bir iş sizə ağır, təmasda olduğunuz insanlar isə soyuq və qaba təsir bağışlayacaq. Amma bütün bunlar olsa-olsa sizin daxili baxışlarınızdan, yanaşma tərzinizdən irəli gələcək. Deməli, hər şeyə gözəl baxmalısınız. Gözəl baxmalısınız ki, gözəl də olsun. Əgər kiminləsə sözünüz çəp gəlsə və ya aranızda gərginlik yaransa, ilk növbədə özünüzü onun yerinə qoymalısınız. Bu, bəzən problemin həllində önəmli rol oynayır, özümüzü qarşı tərəfin yerinə qoyanda. Obyektivlik bu ay sizə hava və su kimi lazım olacaq. Əks təqdirdə uzun müddətli münaqişələrə, hətta ayrılıqlara da tuş gələ bilərsiniz. Fəaliyyətdə hansısa sıçrayış gözlənilməsə də geriləmə də olmayacaq. Bu səbəbdən adi, ənənəvi işlərinizlə məşğul olmağınız yetər. Maddi baxımdan oktyabr sizə böyük dəstək verməsə də, ayın 23-dən etibarən büdcənizdəki boşluğu qismən doldura biləcəksiniz. Ulduzlar hər hansı səfərə çıxmağınızın, spirtli içkiyə alüdə olmağınızın əleyhinədir. Təbii ki, o deməkdir ki, oktyabr ərzində hansısa səfərə çıxmayasınız, amma vacib olduğu təqdirdə. Əvvəldə dediyim kimi, əsas vəzifəniz münasibətlər sistemində müsbət dönüş yaratmaqdır. Bütün proseslər də məhz bundan asılı olacaq. Əkizlər bürcü. Bərbaşdan yadda saxlamalısınız ki, şəxsi taleyinizdə oktyabr ayının xüsusi xidməti olacaq. Bəlkə də uzun müddət həsrətində olduğunuz bir neçə arzunuza da çatacaqsınız. Odur ki, bu mülayim deyək, mülayim payız ayı yetişən kimi hazırlıq gözləməlisiniz. Daha doğrusu, hazırlıq görməlisiniz. Xırda məişət problemlərinə və ya adi umu küsülərə çox da alüdə olmayın. Əsas fikrinizi böyük işlərin icrasına yönəldin. Oktyabrın ilk həftəsində planlarınızı yaxşı-yaxşı götür-qoy etməyə səy göstərin. Üzərinizə düşən öhdəliklərə səmimi və obyektiv yanaşın. Müzakirə və sövdələşmələrdə qarşı tərəfin fikirlərinə hörmət edin. Əməli fəaliyyətə keçmək fikrinizi isə ayın 2-ci 10 günlüyünə saxlayın. Göstərilən müddətdə maddi durumunuz və sağlamlığınız sizi qane edəcək. Hazırki dönəmdə əsas amil bu olduğu üçün xeyli rahatlanacaqsınız. Hazırki dönəmdə əsas amil, onu dedim, astroloji göstəricilərə görə ayın istirahət günlərini evdə və ya təbiətin sakit bir güşəsində keçirməyiniz tələb olunur, yaxud da məsləhətli yumuşaq desək. İsti dövr olmasa da payız səfəri sizə xüsusi zövq verəcək. Bu istiqamətdə ən uğurlu vaxtınız dövlət müstəqilliyimiz gününə düşür. Həmin dövlət müstəqilliyin bərpası günü deyək daha doğru çıxsın. 18 oktyabr araları, yəni 18, 17, 19, 18, 20, bax təxminən bir gün o tərəf, bu tərəf, amma episentrinə 18 oktyabr düşsə yaxşıdır. Düzdür, iş günü sayılır, amma hər halda həmin ərəfələr səfər üçün sizdə yaxşı göstərir. Mümkün qədər darıxdığınız və sizi görmək istəyən hər kəsə baş çəkin. Xərçəng bürcü. Əgər ayın ilk dekadasını, yəni ilk 10 günlüyünü sakit tərzdə başa vurmağı bacarsanız, sonrakı müddətdə cərəyan edən proseslər bütünlüklə mövqeyinizi əks etdirəcək. Əvvəlki 10 gündə əsəblərinizi tarıma çəkən situasiya və insanlarla tez-tez rastlaşacaqsınız. Amma əvvəldə dediyim kimi, səbirli olmaq, ətrafda baş verənlərə ayıq-sayıq yanaşmaq sizin üçün vacib amillərdən biri olmalıdır. Bütün bunlara baxmayaraq, ayın bu ilk dekadasında maddi durumunuzun qənaətbəxş olacağı da qaçılmazdır. Yəni, bunu mütləq nəzərə alın ki, qənaətbəxş olacaq. Yəni, bunu mütləq dəyərləndirməlisiniz. Oktyabrın ortalarına yaxın sizə qarşı inamsız olanların bir çoxu yenidən, necə deyərlər, hüzurunuza dönəcəklər. Amma onların heç də hamısına güzəşdə getməyin.
Çünki həyatda elə adamlar var ki, onların xarakterini, yəni xəbisliyini, nadanlığını və digər xüsusiyyətlərini heç nə dəyişə bilmir. Belələrini bağışlamaq hər şeyin yenidən başlanmasına rəvac verməyə bərabərdir. Təxminən oktyabrın 17-sindən sonra isə ağlınıza gətirmədiyiniz sürprizlərlə qarşılaşacaqsınız. Yeni işə başlamaq və ya fəaliyyət prinsipinizdə dönüş yaratmaq üçün ən ideal vaxt məhz həmin müddətdə olacaq. Ailə üzvlərinizə, eləcə də qohumlarınıza qarşı soyuqluğunuza görə bir qədər əziyyət çəkəcəyiniz də gözlənilir. Deməli, bu soyuqluğu aradan qaldırsanız, o əziyyət də olmayacaq. Şir bürcü. Tərəzi bürcünün bərqərar olduğu dövr, yəni 1-23 oktyabr aralığı adətən sizin üçün təzadlarla zəngin keçir. Həmişə hadisələrin axarı gah bu, gah da digər istiqamətlərə şaxələnir. Odur ki, hər bir məsələdə reallığa söykənmək, obyektiv qərarlar çıxarmaq, həmçinin təmkin nümayiş etdirmək lazım gələcək. Hər hansı çılğınlığınız yalnız baş ağrınıza səbəb ola bilər. İşlə bağlı problemlərinizin həlli istiqamətində nəzərə çarpacaq gedişləriniz də mümkündür. 7-13 oktyabr aralığı aldığınız perspektivli təkliflərə fikirləşmədən razılıq verin. Çünki həmin dövrdə sizə yanaşan insanlar yalancı, xəbis yaxud da məqsədli şəkildə sizi oyuna salan insanlar olmayacaq. Nəzərə alın ki, bunun gələcək taleyinizdə də həmçinin əhəmiyyətli rolu olacaq. Ulduzların düzümü maddi durumunuzun sentyabra nisbətən qat-qat yaxşı olacağından xəbər verir. Amma bəzi mətləbləri yoluna qoymaq üçün ciddi məbləğdə xərc çəkəcəyiniz də labüddür. Ayın 24-dən 28-nə qədər gərgin münasibətdə olduğunuz bir neçə şəxslə yeni münaqişələrə cəlb oluna bilərsiniz. Qalib gələcəyinizə əmin olmasanız, bu qalmaqallardan vaxtında əl çəkin. Oktyabrın son 3 günü nisbətən sakit keçəcək. Astroloji göstəricilər çoxsaylı səfərlərə çıxacağınızı da istisna etmir, xüsusən də ayın ilk istirahət günlərində. Qız bürcü. Başınızın üstündə hansısa xeyir işin cövlan etdiyi hiss olunur. Xeyir işin, xeyirli bir işin, əgər toy, nişan, elçilik və digər əlamətdar planlarınız varsa, həmin dövrə təyin eləyə bilərsiniz. Çünki 13-16 oktyabr istisna olmaqla ayın qalan günləri belə mərasimlər üçün düşərli olacaq. Fəaliyyətlə bağlı bir qədər passivlik nəzərə çarpsa da, bu sizin üçün heç bir mənfi fəsada gətirib çıxarmayacaq. Bütün göstəricilər oktyabrın 10-una qədər maddi durumunuzun qənaətbəxş olacağını da bildirir. Sonrakı müddətdə gerilənmə olduğu üçün bəribaşdan tədbirli olmağa çalışın. İlk 10 günlükdə təhlükəli yerlərdə, qaranlıq və kimsəsiz küçələrdə, eləcə də heç vaxt olmadığınız ünvanlarda təkbaşına hərəkət etməyin. Belə obyektlərdə yanınızda mütləq yaxın bir kəs olmalıdır, yaxud da bələd olan o şeylərə, o yerlərə bələd olan birisi olmalıdır. Ulduzlar məsləhət görür ki, ancaq özünüzə məxsus sirləri, həmçinin planları kimə gəldi söyləməyin. Yəni, ancaq özünüzə məxsus olan sirləri, planları heç kimə söyləməyin. Əks təqdirdə müsahibiniz bundan özünüzə qarşı istifadə eləyə bilər. Unutmayın ki, indi adamların yaxşılığına çalışanlar barmaqla sayılacaq dərəcədədir. Sevgi məsələlərinə olduqca ciddi yanaşın. Yersiz qısqancılıqdan, atmaca və sərtlikdən uzaq olun. Tərəzi bürcü. Astroloji bilgilərə əsaslansaq, digər bürclərə nisbətən oktyabr sizin zodiak üçün daha düşərli olmalıdır. Ən az ona görə ki, ayın 23-ünə qədər göy qübbəsinə məhz sizin bürcünüz hakim kəsiləcək. Bu isə hər şeydən əvvəl şanslarınızın artmasına xidmət edəcək. Ötən ay bəzi şəxslərlə münasibətlərdə yaranmış problemlərinizi aradan qaldırmaq üçün yaxşı imkanlar qazanacaqsınız. Bu baxımdan qohumlar və ailə üzvləriniz daha önə çəkiləcək. Oktyabrın 6-sından etibarən fəaliyyətinizdə yeni çalarlar nəzərə çarpacaq. Bir neçə nüfuzlu adamın köməyi ilə iş üslubunuzda əsaslı dönüş yarada bilərsiniz. Hətta iş yerini dəyişmək riski ilə üz-üzə qaldıqda belə gələcəyiniz xatirinə bundan imtina etməməlisiniz.
Ayın ikinci dekadasında, yəni 11-20 oktyabr aralığında səhhətinizə qayğı göstərməli, uzaq səfərləri mümkün qədər təxirə salmalısınız. Əks təqdirdə bəzi xoşa gəlməzliklə qarşılaşacaqsınız. Köhnə tanışlarınız vasitəsilə məişət problemlərinizin həllinə çalışın. Maddi durumla bağlı çətinlikləriniz ayın sonuna yaxın qaydasına düşməyə başlayacaq. Buna baxmayaraq, ixtiyarınızda olan bu müddətdə şəxsi büdcəniz iflasa uğramayacaq. Adi yaşayış üçün kimdənsə borc almağa ehtiyacınız qalmayacaq. Əqrəb bürcü. Bəxtinizə 2024-cü ilin ən təzadlı ayı düşüb. Hadisələrin axarı gah mənfi, gah da müsbət istiqamətdə cərəyan edə bilər. Hətta bəzi məqamlarda özünüzü itirəcəyiniz də gözlənilir. Buna baxmayaraq, əzimkarlığınızı artırmaqla, eləcə də ətrafınıza layiqli tərəfdaşlar toplamaqla qarşınıza çıxan maniyələrin əksəriyyətini dəf etməyi bacaracaqsınız. Ulduzlar məsləhət görür ki, ay ərzində kiminləsə konflikt yaratmaq, kim bəslədiyiniz adamlar haqqında harada gəldi mənfi rəy formalaşdırmaq fikrinə düşməyəsiniz. Yoxsa çoxsaylı münaqişələrə və düşmən qazanmağa cəlb oluna bilərsiniz. Fəaliyyət prinsipinizdə cərəyan edən situasiyalar nisbətən zövqünüzə uyğun olacaq. Xüsusən də ayın birinci yarısı perspektivli sövdələşmələrdə iştirak edəcəyiniz qaçılmazdır. Maliyyə məsələlərinə gəlincə, göy qübbəsi azacıq narahatçılığa mübtəla olacağınızdan xəbər verir. Təxminən oktyabrın 20-sinə qədər sürən pul problemləri sonrakı müddətdə qaydasına düşəcək. Unutmayın ki, ayın 24-dündən, bəlkə də 23-dündən etibarən zamanı gələndə deyəcəm, etibarən start götürən bürcünüz imkanlarınızın genişlənməsinə xidmət edəcək. Ay ərzində əsas diqqətinizi sevgi amirinə yönətməlisiniz. Məhz bu yönümdə sizi böyük sevinç müşayiət edəcək. Oxatan bürcü. Durumunuzdan bəlli olur ki, bu ay sizə ciddi məbləğdə pul lazım olacaq. Hətta haqqınızda verdiyimiz bu məlumatları dinləyərkən sizi daha çox maddi tələbatın narahat etdiyini də bilməmiş deyilsiniz. Təbii ki, sizin bu böyüklükdə narahatçılığınızı ulduzlar da necə deyərlər görür və imdadınıza çatmağa çalışacaq. Ona görə də ürəyinizi çox sıxmayın. Çünki oktyabrın 7-sindən başlayaraq büdcənizin durumu gündəlik problemlərinizin həlli üçün, ən azı gündəlik problemlərinizin həlli üçün, qayğılarınızın həlli üçün bəs edəcək. Amma gərəksiz məsrəflərə pul xərcləmək fikrinə də düşməməlisiniz. Astroloji göstəricilərə görə bu ay azı 2 toyda iştirak edəcəksiniz. İmkan daxilində və təbii ki, kisənizdə bir şey varsa, mümkün qədər təxirə salmayın. Çünki o çoxlu insanların sıx olduğu xeyirli məclislərdə təsadüfi adamlar qarşınıza çıxa bilər ki, həyatınızı müsbətə doğru dəyişər. Ona görə də bəzən biz bilmirik hara, niyə gedirik, hər şeyin bir məntiqi, ilahi bir kodu var. Biz bilmədən gedirik, sadəcə niyyətimiz gərək saf ola. İşlə bağlı fəaliyyətinizdə xırda narahatçılığınız olsa da, ümumi nəticə qənaət bəxş olacaq. Hətta paralel olaraq bir neçə sahədə çalışacağınız da mümkündür. Ulduzlar soyuqdan qorunmağın vacibliyini də vurğulayır. Əgər özünə nəzarət prinsiplərinə başdan soğudu yanaşsanız, həkimin əlinə də düşə bilərsiniz. Ən əvvəl yeməyinizə, yuxunuza və geyiminizə fikir verməlisiniz. Ailə sevgi münasibətlərində qeyri-adi hansısa hadisəni gözləməyin. Hər şey adi tərzdə, ənənəvi tərzdə cərəyan edəcək. 24-28 noyabr aralığında etibar etdiyiniz bəzi yaxınlarınız tərəfindən aldanma ehtimalınız olduğu üçün maksimum tədbirli olmalısınız. Oğlaq bürcü. Oktyabr ayı bir qayda olaraq sizin üçün cansıxıcı keçir. Az qala hamıya rəqib kimi baxırsınız. Bir tərəfdən fəaliyyətinizdə bərqərar olan passivlik, digər tərəfdən isə mübahisəli situasiyaların çoxluğu sizi üzgünləşdirir. Amma bu dəfəki oktyabr biraz fərqli səpkidə cərəyan edəcək. Ay ərzində üzərinizə düşən başlıca vəzifə tək başına addım atmaqdan uzaqlaşmaqdır. Hər hansı risk, düşünülməmiş hərəkət
uzun müddət başınızın ağrıması ilə nəticələnə bilər. Aldığınız istənilən təklifə göz yumulu razılıq verməyin. Hətta özünüz baş çıxarmadığınız təqdirdə belə daha təcrübəli yaxınlarınızdan məsləhət alın. Yalnız bu halda nəyəsə nail olmağınız mümkündür. Ulduzların düzümündən aydın olur ki, oktyabrın 19-una qədər şəxsi perspektivlərinizdə bir neçə nailiyyət əldə edəcəksiniz. Ələlxüsus da işlə bağlı məsələlərdə gəldiyiniz müsbət nəticə sizi fərəhləndirəcək. Azacıq pul probleminiz olacaq ki, bu da ayın ikinci yarısından yaxınlarınızın köməyi ilə aradan qaldırılacaq. Ailə-sevgi münasibətlərinə gəlincə, bu daha çox atacağınız addımlardan asılı olacaq. Əsassız yerə başqalarını ittiham etməyin. Çünki zəmanənin günahını onlar daşımır. Ayın son 3 günündə işlə bağlı sürprizlər yolunuzu gözləyir. Amma bu ənənəvi deyil. Ənənəvi, necə deyərlər, sürprizlər deyil. Bu nəsə böyük bir şeydir. Bəlkə ildə bir dəfə ələ düşən sürpriz. Yəni, ona görə buna sıradan sözlər kimi baxmayın. Ayın son 3 günündə sürprizlər olacaq deyib keçməyin. Həm də özünüzü psixoloji cəhətdən buna hazır tutun. Çünki burada var o aşağı, belə deyim, əmsallar. Bu, ən yüksək əmsaldadır bu 3 günlük sürpriz. Su tökən bürcü. Bəri başdan məlumunuz olsun ki, ötən ayın gərginliyini oktyabrda yaşamayacaqsınız. Ətrafınızda olanlarla aranızda yaranmış qarşı durma da, uğursuz cəhdləriniz də arxada qalacaq. Əsas amil odur ki, əsəbinizə səbəb olacaq hər hansı olay gözlənilmir. Çox güman ki, ulduzlara əsaslanıb tərtib etdiyimiz bu ifadələr ürəyinizcə oldu. Elə isə gəlin görək, daha nələr olacaq. Ulduzlar oktyabrın 6-sına qədər və 18-23 arası, yəni 18-23 oktyabr və 6-sına qədər, ilk 6 gün belə deyək, bir qədər qalmaqallı situasiyalarla üzləşəcəyinizdən xəbər verir. Həmin müddətdə əsəblərinizi cilovlamalı, davranışlarınızda reallığa söykənməlisiniz. Göstərilən ərəfədə uzaq yola çıxmaq, başqalarının pozulmuş münasibətlərini bərpa etmək üçün vasitəçi olmaq qətiyyən yol verilməzdir. Əks təqdirdə sizə qarşı onların sayı artacaq. Məhz bu tövsiyələrə əməl etməklə gözlənilən təhlükələri tamamilə dəf etməyi bacaracaqsınız. Ayın digər təqvimlərində isə iştirakçısı olduğunuz hər bir hadisə ürəyinizcə olacaq. Sizə müsbət münasibət bəsləyənlərin vasitəsilə illərdən bəri qalmış problemlərinizə işıq düşəcək. Maddi durumunuz, eləcə də fəaliyyətiniz nisbətən qaydasına düşəcək. Ay ərzində falçı və ya cadugərə müraciət etmək sizə bəla gətirə bilər. Bunu da unutmamalısınız. Balıqlar bürcü. Ümumi məziyyətlərinə görə oktyabr ayı sizin üçün bir qayda olaraq düşərli keçir. Həmkarlarınızla aranızda yaranmış köhnə incilikləri aradan qaldırmaqda ulduzlar sizə yardımcı olacaq. Təxminən ayın 5-indən sonra səmərəli olayların sürətli inkişafına uyğunlaşmağa çalışmalısınız. Yoxsa bir neçə əhəmiyyətli şansı əldən buraxa bilərsiniz. Ailə üzvlərinizin fikirlərinə laqeyd yanaşmayın. Nəzərə alın ki, doğmalarınız sizə zərərli olan şeyləri istəməzlər. Elə buna görə də bəzən ağıllı məsləhətlərə qulaq asmaq yerinə düşərdi. Sevgi amili ay ərzində sizi narahat edən başlıca səbəb olacaq. Ötən dövrlərdə buraxdığınız səhvlərdən nəticə çıxarıb, daha səmimi və təbii olun. Unutmayın ki, dünyanı xilas etməyə qadir olan məhəbbət sizin ömrünüzə nur saçmaqda da aciz deyil. Sadəcə buna qucaq açmaq lazımdır. Ayın ikinci dekadasında, yəni 11-20 oktyabr aralığında rastlaşdığınız bəzi fiziki problemlər sizi usandırsa da, sonrakı 10 günlükdə bu tamamilə aradan qalxacaq. Ümumiyyətlə, oktyabr ayında işlə bağlı perspektivli gedişlər etməyə geniş imkanlarınız yaranacaq. Hətta hazır ki, iş yerini daha səmərəli obyektlə dəyişməyə də hazır olmalısınız. Digər bürclərə nisbətən sizin maddi durumunuz daha qənaətbəxş olacaq.
Belə dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, aylıq proqnozlarımızı, birazdan gələcək illik proqnozlar, gələn ay. İllik proqnozlarımız da gəlir. 60-dan çox növdə sizlərə proqnozlar tərtib eləmişik, eləyəcəyik. Ona da baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur. Mən qardaşım Səbuhi Rəhimlinin YouTube kanalı vasitəsilə bütün izləyicilərə, həm qardaşım Səbuhi Rəhimlinin izləyicilərinə, həm mənə inananlara, məni izləyənlərə səslənmək istəyirdim ki, əziz həmyerlərim, əziz insanlar, mən ümumiyyətlə astroloji proqnozlar vermirəm, mən astrologiya ilə məşğul deyiləm.